Gördün mü? Nasıl kral değilsin ama. Allah kralım. Tamam. Ama sersin başına zim gelsem. Oy. Ne şeyden sen bu? Başlayan Hamıya salamlar dostlar, sizden yeniden ben Roş. Necəsiz? Ben çok bir taraftan yaxşıyam, çok sevincliyim, bir taraftan da biraz darıxıram. Neye göre? Bir iki dakika başımızı ağrıdım dostlar. Bugün ayın 4'üdür. Saat da 21:39'du, yani saat 10'a kalır 20 dakika. Bugün yəqin ki artık izleyeceğimiz bildi, ama bu mən təkrar deyim ki, bugün Zevsin ad günüdür, mənim balaca qaqamın ad günüdür. Və biz dünən telefonla danışdıq, gecə saat haradasa 12'dən biraz keçmişdi, bir birizad olardı, zəng vurdum Zevsə, ad günü təbrik edeyim. Dedim Zevs, bəs ad günü təbrik edeyim, bugün olsun 1 milyon abunə olasan, toyba gələk falan filan, yəni həmişə kimi gördüm, biraz keyfi yoxdur. Dedim, ne olub, niyə keyfin yoxdur? Deyir, nə bilim, bəs ad günümdə bəs sevdiyim insanların hamısı yanımda olmayacaq. Biraz gördüm anası biraz darıxır da bir sözlə. Mən də biraz darıxdım açığı. Ya sağlaşandan sonra beynimə vurdu. Dedim ha, bəlkə Roş ya bilet alım. Bütün Bakıya da Zevsin ad gününə. Girdim elə tap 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 biletlərə baxdım. Bir dənə təcili bir dənə bilet tapdım. Düz indi gecə vaxt tapılan bilet ucuz olmayacaqdı, bir bağlayacaq, bax oldu ama ne olsun, Zevsə qurbandı, Zevsin necə deyim, ad günündən dəyərli heç ola bilməz. Necə deyim, heç hədiyyə zət də almamışdım da, elə səhər yuxdan durdum, tez bazar sunkalarımı və bagajımız adıma hazırladım, otdum samotu gəldim. Düz indi yolda videolar çəkmişəm, gəlməyəm zadın barəsində, onu başqa bir videoda paylaşacağım. Ama bu arada Ukrayna'da çok çat videolar çekmişim. Belki de bir 5-6 dəhəli videolar gözləyir sırada. Montajlarını elib bir paylaşacağım dostlar. Çok super videolardı. Yani pikdə. Yeniden demək istəyirəm ki izləməyə və gözləməyə və izləməyə dəyər. Elə özüm də ağızda oturmuşam, maşındayam və indi Zevsə sürpriz olsun deyə nə edəcəm? Görüntülü zəng eləyəcəm ama burada oturmayacağım, ya arkada ya sağda oturacağım. Tipa taksidəyəm də, yani ama tutmasın da söhbəti ki, bəs mən Bakıdayam. Zevsə indi görüntülü zəng eləyəcəm. Yenidən təbrik eləmək üçün. Sonra deyəcəm Kiyevdəyəm falan filan, darıxıram qaqaş, ad gün bir daha mübarək. Ondan sonra əlimdə kamera gizlin şəkildə girəcəm, yani gizlin deməyək də, belə sürpriz şəkildə, daha doğrusu sürpriz bir şəkildə girəcəm Zevskinin evinə və onun ad gününü təbrik edəcəm. Bir sözdən dostlar, bugün Zevsin ad gününə sürpriz edirəm. Sürpriz də özüm həm. Məncə bundan güzel hədiyə ola bilməz. Bir sözdən indi mən yerimi dəyişim. Bəlkə maşından düşürüm, çöldə zəng edirəm. Ağacı atdan tuta bilməz ki. Bilim, nəysə də indi çıxacam yəqin çöldə zəng edirəm. Bir sözdən dostlar, Zevsin deyək görüntülü zəng edeyim. Ondan sonra davam edirik. Zevsin evinə sürpriz bir şəkildə daxil olacağım və Zevsin ad gününü təbrik edib deyəcəm Happy Birthday Zevs. Neyse, getdik. Aaa Zevs, necəsən? Ad günüm, ad günüm mübarək, ay ürək. Utanmırsın. Aynı onunla gider geleceğim yüreğim. Nasılsın canım? Canım olsun da müqayyanda atmayacak. Geleceğim müqayyanda atmayacak. Bir yerde kestir. Cidden abi. Bildiğiniz öyle bir kim? O sayılmır ey Burad. Müqayyanda ad günü sayılmır. Sen ad günü bir mensiz keçirttin. Gelmedin Ukrayna'ya. Ye bitirsiniz hala. Hayır, ben size veremem. Herhalde ye bitirsin. Lafosu iştahmıyor. Ben de taksideyim, otele gidiyorum, kaldığım otele. Ha? Roşu salam ay brat, salam. Ad günün mübarek, ad günün mübarek. Ad gün mübarek diyorum. Zevsin ad günü mübarek. Allah.
Doğrudan darxırsan mənim üçün, brad. Sən ilə Allah sınırım. İstəyərdin yanında olum, qardaşın. Hə, də niyə olmursan ki? Yox, bunu ürəkdən arzulayardın ki, mən sənin yanında olum. Allah hər də gec, yox, istəmirəm, xəstədir, başqarım onu. Ha, sənə, qaqa, yazın bir sən ki... Abi ben gelende birden geleceğim da burada Ukrayna'dan gelin birden geleceğim. Demek dostlar hoca bir ne getti ya. Zevsin hediyeler elimde. 2 ev qabaqda Zevsin evidir. Neyse ki gidek. Reski bir dana girer içeri ve Zevs. Yani uşaqlar Allah'a hamd olsun. Yani kanka. Gidelim. Yaxşı, sən gəl bura, yaxşı, gəl bura. De, səni çəkəcəm, yaxşı. Deməli, bu məhliyə girən kimi də... Salam, salam, like atın, abunə olun, başlayıq. Uşaqlar da qabağımı kəsiblər ki, burada. Nəysə ki, uşaqlar demişəm ki, heç kim xəbər olmasın, heç kim etsin, deməsin. Bir sözlən uşaqlar. Getdik Zevsin evinə. Ay Sema. Ay Sema. Sonra başlı işlemi indi sözcüğüm geldi. Can. Ulan kim ya? Oya kim geldi? Sen galiba gel ağzını yerdin ha bura. Sen neyse lan bura. Azim abi yukudu lan. Sen ne yapacaksın lan valla? Gördün mü? Kusur kredi neyse lan valla. Allah ruh tamam. Kopyası, şu an kopyası. Adıcım bana. Çeç abi bizde. Tut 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 tut. Otaş geldi buraya bakalım. Adıcım bana. Ana bakalım. Özüm yok. Ben oradan geldim ben korktum. Kim yerdim bu cüydü? Allah'ım da korktum ben. Sarvazan tutuyor. Siz gördün mü buraya bak. İnşallah. Sürpriz belə olar. Va? Dost dediğim belə olar. Bir nasıl olar? Şuna Allah'a and olsun. Bileti mi verir ha? Bileti mi lan? O ne? Neymiş lan sen burada? Nasıl bir insan bu ya? Allah korkan ne de? Bek video bakırdın ama inza bakırdın. Bakacak burada ha. Şu an burada şu burada ne indi lan? Sana orada mı çıkırdı? Al burada orada var için. Ya biz bir de Allah kadar. Sen kim verdin? Yo başka bir şey de var yoktu. Gel. Sana şunu burada başka. Ruh sana bak ya. Happy birthday. Al şu an az yaşta her yerden derdim. Ben de aynı onu ben de al. Şunu geri öşen. Aynı ben bu verdim. Al şu an. Bir tane söyleyeyim. Dost. Buna bana ayak verirsin. Dost. Gerek. Al bir yandan al. Sen al. Ben de yer. Ben al. Gel al. Ben de gel. Al bir çizim. Sen kapıdayım. Toktara bak, bu ne toktara? Ayy böyle ya. Şey toktara bak, ayy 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 ayy. Ben bu toktar. Bak bu toktar. Tortun yanında ne eksiydi? Bak siz deyin. Abi sen ne eksiydi? Objekt lazım, safa da bakıyorum. Yok yok, tortun yanında, tortun yanında. Tortun yanında. Şamlı. Sahibi kaldı. İtalyanski şamlı. Şampan eskiymiş. Ağzını duyuyorsun ama ben açım. Ananın ruhu. Doğru bir tane mi yedin? Sen ne ruhu ha? Teyze geldi. Teyze. Bunu sen açsın. Lütfü'den almış ha. Bir tane geçer. Bir tane geçer. Şikayet. Sen geçmiş ha? Allah'a kıca bir tane görmürdü. Sana ben sen. Bir tane geldi mesela. Bugün tek koyanmazdım. Vallahi hamdolsun biletim hala çok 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 danaydı. Girdim tez bazar bir tane. Hara, aviasiyası nöpte ağza. Hoppa! Mutlu ya, kişi. Bu kahve şeydi. Reklam elerdi, ha. Aprosu, sen yıkıp diyebilmedim ki aviasiyası direk bir şey kesin. Ama ki ucuz bilet sattı, ne var ne yok. Bir tane bilet almış abi, ki özüm. Ben o, bilet, o biletin puluna işte bu kadar yiyeyim gayet anında, bir sözden. Çünkü yer yok, inşallah business class'ta geldi. Bunu da gösterdi bir insan. Yani. Sana da göstereceğim. Ya bu Zevsin, dayısı nevəsi. Dayısı nevəsi. Bibi nevəsi. Bibi nevəsi, bibisi nevəsi. Videomuz vardı onunla. Videomuz var ona. İnşallah bir sözlə qardaşıma zəng vurdum. Bak, dedim ki, arzulayardın. İstəyərdim bu dəqiqə yanımda o. Ne dedi? Dedim ha, çəkibsən onda. Allah hamısı çəkibsən. Allah.
Birisi de karnaval gelse de alsın yani. Sen de yemek taşlarına pul çıkarsın. Allah'ım. Böyle uşaklar, bugünkü videomuz Zevse ad günü sürpriz elədim videosuydu və sonra sən sənə əlavə çəkmək üçün çıxıb gəl görüm yanımda. Nə görüm bura? Burada bir yerə bilən konsept. Ayrı sən mənim ağlasan. Ağlasan ayrı gəl də ağlasan. Ay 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 onun da. Ay onu. Ay 6 gündən sonra. Ay Lukaya gedirəm. Yo ay 9-u gündə siz yandırma. Nə bilən nə deyir ha bu? Dəyəm bir tortum. Bu abi onu verəm şey. Rövşən də bravo. Rövşən Ruslan. Rövşən Məğla dedim. Demdən Rövşən Ruslan. Bura baxın uşaqlar. Yəni Allah bizi elə yaradıb ki. Bir də orada nişan üzüyü zaldı. Nişan üzümə bir çıxmadı. Belə dostlar. İzləyicilər nə demək istəyir? İzləyicilər burdan salam deyirəm. Deyirəm ki, mənim kanalıma abunə olun ya. Mənim də. Adım bu Zevsin adım da. O deyəndə da orada burada. İyi butondan Zevsin kanalı koyduk. Oğlum çok kadar kudurmuş abi ki böyle baktım haydi. Teze başlayıp bilmiyorum. İyi butonu orada olmur ha bak bu tarafta. Ya şey gerek sen bir tane tort alardın. Vurardın başına mı? Sırpardın. Tort çok olacak. Ben kafe sırpmağa. Tamam. Yemeği için alır sen sırpmağa. Allah ya. İşte sen. Kanka bizim adımız var, sanımız var. Ayvola. Kimin ki? Ya kişi için bakın Murat. Hans kim? Görsen. Ama kovun tutun. Görsen. Bakın. Bakın. Vurur vurur. Ha. Kimde böyüydü? Böyüydü yok. Hansını da geçer görsen. Hansını da yazın. Hansını da yazın. Komenti yazın. Bu şey bak bu komenti yazdı ki bak bu Azeri YouTube bile değil de öz komandamızdan gelir de söyle bu bir biz bir komandayız biz bir aile biz bir aile söz nesin ha ki Allah'a sen ben daha iyi çekim aile çünkü aile sen daha iyi de çekim çok ben daha iyi çekim ya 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 başka gözden sen ay be dans edin şimdi sen ay ay yok sen ver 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 Allah ver ama hemen ver bize yok ay bu çekim sen adam çekim ora bak ora bak şu an gördüğünüz bak bildin de geç kuldu değil mi? Yusuf sen de diyor sen de bizim kanalımız. Bak ağzından böyle böyle ağzından böyle dur. Ayağını bak bizim en balacan, ailenin en balaca üzvü son beşiğimiz Sedo. Üz karası Ferdi, ailen üz karası Ferdi Abdullah'ın. Ailenin Aligarhı. Roşlayır. Ailenin en fəxri, belə qurucusu, bu qurucudur da, bak işte bu qurucudur, yani ailem qurucusu, aksan. Aksan, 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 aksan. Göndərik bazarlığa sivilcə tükazılırlar. Mən bu ailəni tarif edəsəm. Nəsə oldu ki? Yox, bu Rövşənin rəqibidir. Zoşlu Rövşən. Məndə 49 min abunədir, bunda 50 mindir. 54 min. 54 min. 54 min. 500 min abunə qalıb uşaqlar. 500 min abunədir. Bir dəcək, bilin... Oy, bu ilə indi yapma uşaqlar. 1000 abunədən sonra mən iPhone 12 Pro Max verməliyəm. Valla, bütün pulunda başlıq, kəndə taş salmışam. Bir şey fikirləşər. Bir sözlə, dostlar, gəlmişəm, samolyotdan düşmüşəm, acından öləm, yəni bilirəm, yəni Zevsin evində bir dəqiqə par! Hələ bu toxtardır, yəni toxtara var, yəni... Ay, yenə var, ama... 1, 2, 3, 4, 5, 6, baş 6... Qaldı bir toxtardır. Bu hələ toxtardır, uşaqlar. İndi gedək bunu bir dənə Zevsin dədəsi ilə, axsaq qalımızla bir dənə qəşə kabablıyım. Mənə durmuşam, elə toyda zaten. Ev yeməyə yeməkdən üçün ölmüşəm, yemin də qəşə ev yeməklərə yiyeyim. Ha, Zevsin, aa, yandırdı. Hadi özüm yandıracaq. Həvəsə gəldim, valla. Onu da yandır, onu da yandır, bulaş yandırın. Ay izlə. Amma sən iyisi gedib. Şədə mə əllə tuturam. Hə, əllə. Amma əllə tutub olacaq. Məndən tox, mən Zevsdən tox girir mənə. Mənə çıxıb. Allah. Oo. Belə belə. Allah ya. Babşım sen de bak. Geçer abamıza. Allah Allah. Ne cevra? Hepsi başımı kesin. Ne güzel. Aa bir daha bir daha. Hepsi başımı kesin.
Bu oğlanın adı günü, bu oğlanın şad günü. Ayak şükür edin yerim. Gezem ya, ne eski etti. Başı tala getti. Vay. Yiyeceğim şala. Vay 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 vay. Sefsin başı şəxsin özüm yiyeceğim. Vay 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 vay. Gördünüz? Hop! Zevsin ucu bədəndə də yaxşı. Aa, bax, Zevsin başını özüm yeyəcəm. Oy, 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 oy. Nə gedəcək bu? Başlayan sən ona. Amma bir dəqiqə başın sənə bax. Başın sənə. Zevsin ürəyini yeyəcəm. Ürək burada olaq, sol tərəfdə. Ürək sağdır, sağdır, sol, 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 İzdir mənə. Başa Zevsin ürəyini yeyirəm. Bax. Biraz, biraz, biraz yeyirəm. Bax Zevsin ürəyinə bax. Happy birthday.